Salam dəyərli izləyicilər. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə Mərdəkan qəsəbəsi, Baba Əliyev küçəsi, Dalan 1 ev 3 ünvanında yerləşən bir villanı təqdim edəcəyik. Villanın giriş darvazasını və qapısını görürsüz. Həmçinin giriş qapısının yanında kamera sistemini görürsüz. Təmir Quliyev sanatoriyasına yaxın bir ərazidədir. Həmçinin Şüvəlan Bravo marketindən 780 metr məsafədə yerləşir. Mərdəkanın mərkəzinə yaxın ərazidədir. Daxil olaq villanın həyətinə. Hazırda villanın həyat hissəsindəyik. Həyatının e, belə deyək, bu hissəsi ağlayla döşənib. Kiçik bir hissələri isə, gördünüz kimi, hissəsə 3 hissəsi, hissəsi tometlə döşənib. Həmçinin evin e, belə deyək, əsas girişin qarşı tərəfi tometlə döşənib. Çox böyük və zövqlə təmir olunmuş belə deyək, dizayn olunmuş bir villadır. Birazdan sizə içərisini, hər tərəfini, hər bir detallını təqdim edəcəm. O zaman nə demək istədiyimi e, görəcəksiniz. Həqiqətən çox bəyəndim mən bu villanı. Qeyd edək ki, 12 sot torpaq e, ərazisində yerləşir bu villa. Sənəddə kubçada, yəni 12 sotdur. E, üz istəmim belə, yəni adəllə 12 sotdur. Kubçada üzərində kubçada isə 9.5 sot e, olaraq qeyd olunubdur. Baxın, ə, evin həyətinə, villanın həyətinə daxil olduqda sağ tərəfdə ə, villanın mühafizə otağı yerləşir. Bax, belə bir mühafizə otağı var villanın. Qeyd edək ki, villa bütün bu əşyalarla birlikdə satışa çıxardılıb. Səsırağı var. İşıqlıdır mühafizə otağı. E, Pəncərəsi həyət hissəyə də açılır. Damofon mövcuddur həmçinin. Qeyd edək. Həyət hissəyə qayıdaq yenidən. Villanın həyəti yaşıllıqdır demək olar ki, burada gördüyünüz kimi pal palma ağacları əkilibdi. Villaya əsas giriş qapısı burdandır. Baxın, e, yuxarı ikinci mərtəbəsinin eyvanını görürsüz həmçinin. Və villanın əsas girişi də, belə deyək, əsas girişinə qarşısında belə bir kiçik fontanı mövcuddur. İkinci mərtəbənin heyvanını görürsüz. Qeyd etdi ki, palma ağacları da əkilibdi villanın həyətində. Və bu hissə ilə, belə deyək, villanın həyətinə daxil olubduqda sağ tərəfə irəlilədikdə Bu hissədə evimizin e, villanın həyətində belə deyək, əlavə e, bir hamam tualet hissəsi var. Aksessuarlar quraşdırılıb, hər biri hazırdır. Əməhviz yəni, üçün yəni nəzərdə tutulmuş bir e, belə deyək, hamam hissəsidir. Qayıdaq yenidən həyətə. Həyətdə su sistemi var. Gördünüz kimi krantdır. E, hər bir şey quraşdırılıb. Və e, yolumuza davam etdikdə evin həyəti ilə sağ tərəfdə tamamlandıqdan e, sonra belə bir texniki otağımız var. Baxın, görürsüz, hər bir şey quraşdırılıb. Kombini görürsüz, həmçinin pit menutka mövcuddur. Qaz sistemi, evdə su, qaz, işıq daimidir. İstilik sistemi kombidir. Qaytdıq həyətə və e, texnik otaqdan sonra Villan həftində növbəti olaraq evimizin ikinci sanitar qovşağı, yəni tualet hissəsini görürsüz. E, Asiyatski unitazlar qoyulubdur. Tam təmirli hazırdır. Evin həyəti belə deyək, yaşıllıqdır. Baxın. Evın ön qapısıdır bura. Təqdim edək sizə. Qeyd etdik ki, dərvozə pultla işləyir. Yəni avtomatlar avtomat dərvozələri avtomat də da avtomatik açılır. Evin, hə, villanın həyətində işıqlar sensor, yəni daha dəqiq desəm, gecə işıqları, yəni axşam olan kimi hava qaralanda öz özlərinin özlüklərində yanırlar, yəni öz-özünə əlavə yəni yandırma ehtiyacı olmur, avtomatik olaraq qoşulurlar. Çöld həyətdə və çöldə qeyd etdik ki, kamera sistemləri var, kameralar quraşdırılıb. Villanın həyəfinin irəliyə baxın qarşıda basenini görürsüz. Villamızın Baseni var ayrıca, həmin qarşısında e, yerlənçək var. Kiçik. Basenin belə deyə filtrdə qoşulubdu. Yəni filtrdir, basenidir. Belə bir basenimiz var. Əgəsən çox zövqlə hazırlanıb, geniş bir həyəti var. Qeyd etdi ki, 12 sotda e, yerləşir bu villa. Sənəddə, yəni kupçada isə 9 sot yarım ə, ə, ərazi olaraq qeyd olunub. Baxın, bu hissədən ev arxa tərəfdən də villanın evin fasadını göstərək sizə. Həyətində belə bir bisketkası mövcuddur. Həmçinin uşağın uşaq əyləncəsi üçün gördüyünüz kimi ə, əşya mövcuddur. Hər bir şey yerində. Ağacın belə bir gözəl güllər əkilibdi villanın həyətində. Arxa tərəfində belə bir yaşıllıq ərazi hazırlanıbdı. Həqiqətən çox zövqlü və belə deyək, keyfiyyətli dizayna, təmirə malikdir bu ev, villa. Həyətində çınar ağacları var, çox illik şam ağacları əkilib, həmçinin müxtəlif ağaclar dekorativ, həmçinin meyvə ağacları əkilibdi. Geniş bir yaşıllıq əraziyə sahibdir. Suyun axması üçün yer qoyulubdur həyətində. Baxın, ağaclarında belə bir quş yuvaları da hazırlanıb. Həqiqətən çox gözəl işlənibdir. Yəni hər bir şey düşünülüb. Villamızın qeyd etdik ki, qarajı da var. Qarajı da sizə təqdim edim. Belə bir həmçinin navesi var qaraja gedən. 2 maşınlıq garajı, yəni nave və garaj hər ikisi iki 2 maşınlıq yer tutur. Və bütün bu gördüyünüz əşyalarla birlikdə satışa çıxarılıbdı villa. Görürsüz? Qeyd edək ki, villanın yeraltı su quyusu da mövcuddur. Çox gözəl bir mənzərəsi var, həqiqətən. Adam baxmaqla doymur. Qeyd edək ki, villanın yay mətbəxi də mövcuddur. Baxın bu hissədə. Və villanın hər iki tərəfindən giriş-çıxışı var. Bu arxa girişi idi. E, daxil olaq. Baxın villanın həyətini sizə təqdim etdik. İndi isə daxil olaq. Villayı və 1-ci mərtəbədən etibarən mansara qədər olan bütün otaqları, mərtəbələrin hər bir detallarını sizə təqdim edək. Qeyd edək ki, villa ümumilikdə belə deyək, 3 üç mərtəbədir. 3-cü mərtəbəsi mansardır daxil olaq villaya və hər bir e, mərtəbənizi sizə daha yaxından təqdim edək. Hörmətli izləyicilər, biz hazırda evin birinci mərtəbəsindəyik. Hazırda birinci mərtəbəni görürsüz. Birinci mərtəbəsində belə bir e, zal hissəsi var və zaldan mətbəxə keçid mövcuddur. Bu mətbəx hissədə qeyd etdik ki, əşyaları ilə birlikdə satışa çıxarılıbdı bu ev. So, Gördüyünüz yəni bütün bu soyuducu, paltaryan maşın, qabiyan maşın, həmçinin e, duxovka və həmçinin mətbəx mebeli hər birisi evin üzərində satışa çıxarılıbdı. Tam təmirli, hazır bir gir yaşa evdir. Yəni özünüz də görürsüz. Tavan hissəsini sizə göstərək. Mətbəxinin içə çıraqları quraşdırılıb. Zalda Gözəl bir divara işləmə, rom formasında işlənib, işıq sistemi. Hər şey hazırdır. Qeyd etdik ki, biz evə, evin həyət hissəsinə baxın, bu hissədən e, daxil olduq, yəni evin arxa qapısından. Bu pilləkənlər isə ikinci mərtəbəyə qalxan pilləkənlərdir. Bir azdan oradan qalxıb ikinci mərtəbəyə sizə təqdim edəcək. zalla irəllədikdə, yəni sola dönüb zalla irəllədikdə sol tərəfdə evimizin birinci mərtəbədəki sanitar qovşağı yerləşir. Hamam, tualet hər kəsi bir yerdədir. Daha doğrusu ayrılırdı. Hamam üçün ayrıca bir kabinəsi mövcuddur. Baxın, aksessorlar hər bişə şey quraşdırılıbdır, havalandırması mövcuddur. Geniş bir sanitar qovşağı var. Baxın, bu hissədə də hamam hissəsi, duş kabinəsidir, yəni Ayrıca bir duş kabinesi var. Hər bir şey quraşdırılıb. Burada da hava çəkəni var. Qayğı qızılı. 1-ci və 2-ci mərtəbədə bu cür zal var. <coughs> Həmçinin 1-ci mərtəbədə Bir ədəd qonaq otağı, 2 yataq otağı var. Ümumilikdə belədir. Evdə ev 5 otaqdan, bir zaldan və həmçinin mansardan ibarətdir. Hamsını sizə bir-bir təqdim edəcəyəm, dəyərli izləcilər. Baxın, bu hissə qonaq otağıdır. 1-ci mərtəbədəki qonaq otağımız. Və qonaq otağından digər 2 otağa, yəni yataq otaqlarına keçid var. Su çıraqlar quraşdırılıb, hər bir şey hazır vəziyyətdədir. Qonu yataq otaqlarını keçməzdən öncə qeyd edim ki, baxın, bu hissə evə giriş qapısıdır. Yəni ön tərəfdən, ön qapıdan giriş qapısıdır. Ön tərəfdən giriş qapısıdır. Burada belə bir oturacaqlar yerləşdirilib. Dəhliz hissəsidir. Evin dəhliz hissəsidir və dəhliz işıqlandır. Pəncərə səvir ön tərəfinə açılır. Dəhlizdə belə bir e, şkaf boyulubdur paltar asmaq üçün. Qaydaq qonaq otağına. Özünüz də gördünüz ki, ev çox genişdir və çox gözəl hazırlanıb, dizayn olunubdur. Qonaq otağında bir ədəd kondisionerimiz var və qonaq otağından evimizin birinci mərtəbədəki e, yataq otağına keçək. Belə bir geniş yataq otağımız var. Yataq otağında televizorumuz, TV-imiz var və həmçinin TV standı quraşdırılıb. Ətrafında da müxtəlif bəzək əşyaları, həmçinin kitab rəfi də, kitablar da yığmaq olar. Yəni kitab rəfi kimi də istifadə edə bilərsiniz. Bu istiqamətdə sizə göstərək. Yataq otağı işıqlıdır, pəncərə sevin ön tərəfinə açılır. Bütün bu gördüyünüz əşyalarla birgə satışa çıxarılıbdı. Yataq otağında çəki şkafları quraşdırılıb, hazır vəziyyətdə. Və Gəldik <laughs> qonaq otağımıza. Və qonaq otağı ilə irəlilədikdə birinci yataq otağının yanında evimizin ikinci yataq otağı yerləşir. Diçək yataq otağıdır bu deyə, belə dəyə uşaq üçün nəzərdə tutulub. 2 ədəd yataq dəsti qoyulubdur. Çeşiraqlar quraşdırılıb, spot işıqlar, yəni gizli işıqlar da yerləşdirilib. Həmçinin, ə e, otaq işıqlıdır. Və bir ədəd e, körpə uşaq üçün nəzərdə tutulan e, krovat da mövcuddur otaqda. Yəni bütün bu əşyalar hamısı evin üzərində satışa çıxarılıb. Çox münasib qiymətə satılır bu ev. Qiymət barədə e, videomuzun axırında məlumat verəcəm. Yenidən qonaq otağına qayıtdıq. Qonaq otağı da həmçinin işıqlıdır, görürsüz. Və e, qalxaq ikinci mərtəbəyə Qonaq otağını yenidən e, belə deyək, evin zal hissəsinə keçid edirik və burdan ikinci mərtəbəyə qalxaraq ikinci mərtəbəni də sizə yaxından təqdim edək. Dəyərli izləyicilər, biz hazırda villanın evin ikinci mərtəbəsindəyik. İkinci mərtəbənin zal hissəsini görürsüz. Mərtəbə işıqlıdır, ümumilikdə ə, hər tərəfində belə deyək pəncərələr qoyulubdur. Eyvanı da var, həmçinin sizə təqdim edəcəyik. Qeyd edək ki, ikinci mərtəbədə 2 iki ədəd yataq otağımız var. Mərtəbəyə qalxdıqda, yəni gördünüz bu pilləkənlərlə mərtəbəyə qalxdıqda sola dönürük və bu ardıcıllıqla sizə otaqları bir-bir təqdim edəcəyik. Baxın bura, saxlanc otağıdır. Yəni kladovka kimi lazımlı və lazımsız əşyaları yığmaq üçün istifadə olunur. Qeyd etdik ki, ev mülki əşyaları da birgə satışa çıxarılıbdı. Qayıdaq zal hissəyə. Zala qayıtdıq. Üst qatımızın sizə təqdim edirəm. Baxın gördünüz və o pilləkənlər, daha doğrusu nərdivan, mansara qalxan nərdivandır. Birazdan sizə mansarda təqdim edəcəm. Yenidən zala qayıtdıq. Zala qayıtdıqda saxlanca otağın, yəni kladovkağın yanında, zalın sol tərəfində yenə evimizin e, ikinci mərtəbədəki sanitar qovşağı yerləşir. Baxın, sanitar qovşağı kədən hissədə belə bir kiçik hissə hazırlanıbdı. Güccü qoyulub, <coughs> həmçinin oturacaq mövcuddur. Üzə balaca bir şkafı da var. Və burdan artıq e, sanitar qovşağa keçiddir. Çox gözəl zövqlə həqiqətən təmir olunubdur. Həm ev, həm də evin içərisindəki hər bir detallar xüsusi düşünülərə fikirləşilərək hazırlanıb. Hamamın dəst belədir. Sanitari qoşun hamı tualetə kisə bir yerdədir. Ərza bir vannası var. Və 2 ədəd belə deyək, unitaz mövcuddur. Baxın, bu segmentinə görə paltaryon, maşın da hamsını var. Havalandırması da mövcuddur göstərəsiz. Çox gözəl zörgünün hazırlanıp həqiqətən. Qaydaq yenidən zal hissəyə. Yenidən zala keçsədək. Zala gətirdikdə və zal ilə yenidən irəlilədikdə sanitar qovşağın yanında evimizin birinci E ikinci mərtəbədəki birinci yataq otağı yerləşir. Yataq otağı iş işıqlıdır, genişdir. Çiçraqlar quraşdırılıb hazırdır. Televizoru var, həmçinin çox gözəl və zövqlü, həqiqətən hazırlandı. E işləri, yəni evin daxilində, otaqların daxilində hər bir detal çox gözəl hazırlanıb düşünülərək. Ya təq təvə işıqlıdır. Qeyd etdi ki, pəncərəsi evin e, ya, belə deyək, arxa tərəfindən, yəni həyət hissəsinə, həyət yanı sahəsinə açılır. Qayıdıq yenidən dəhlizə. E, Üzr istəyirəm, zala. Zala gəldik. Baxın, bu hissədə pinpon oynamaz üçün qəşəb bir hissə hazırlanıbdı boş vaxtlarınızı çox səmərəli keçirmək üçün həmsürün burada bar hissəsi də var. Qeyd edək ki, zal e, ikinci mərtəbədə 2 iki ədəd kondisioner quraşdırılıb. Biri e, zaldadır, digəri isə ikinci yataq otağındadır. Keçib onu indi sizə təqdim edəcəm. Şu, həqiqətən çox gözəl işlənib, hazırlanır. Baxın, bar hissəsini də sizə təqdim edək. Və son olaraq e, ikinci mərtəbədə evimizin ikinci yataq otağını sizə təqdim edirik. Baxın belə bir yataq otağımız var. Həqiqətən çox zövqlü hazırlanıb. Genişdir, işıqlıdır. Qeyd etdiyimiz həmin ikinci kondisioner, baxın bu otaqda da çıxıqlar quraşdırılıb hazırdır hamısı. Televizoru var. Hər iş yataq otağında da televizor gördünüz ki var. 2 CD də sala. Dəyərli izləyicilər, hazırda 2-ci mərtəbənin balkon, yəni eyvan hissəsindeyim. Eyvandan, eyvandan evin ön tərəfinə, giriş hissəsinə, yəni giriş qapısına və həyətinin belə bir e, mənzərə var. Çox gözəl və zövqlü bir həqiqətən hazırlanıbdır. Geniş bir eyvanı var evimizin. Bura da həmçinin lazım və əlavə biz aşağılar yığmaq üçün nəzərdə tutulub. Tam təmirlidir, hazırdır. və şunlarla qayda evimizin ikinci mərtəbədəki zalına və burdan mansar hissəyə keçid edəcəyik. Baxın, mansar hissəyə qalxan nərdivanları görürsüz. Qalxıq mansarı və son olaraq mansar də sizə təqdim edək və qiymət mərhələdə ətraflı məlumatı da ə, sizə bildirək. Dəyərli izləyicilər, biz hazırda evin mansar hissəsindəyik. Görürsüz mansar hissənə İstirahət zalı da ümummilikdə. Bura e, mansar hissəyə evin ikinci mərtəbəsindən açılıb bağlanan pilləkənlərlə qalxmaq olur. Baxın, pilləkənlər sizə təqdim edir. Aşağıda ikinci mərtəbədir və bu açılıb bağlanan pilləkənləri açaraq e, mansar hissəyə qalxmaq mümkündür. Mansar ümumi ilə 100 kvadratmetrdir. E, Ev isə ümumi lükdə 400 kvadratmetrlidir. Kupçada 301 kvadratmetr olaraq qeyd olunub. Mansar isə kupçada yoxdur. Qeyd edək ki, və e, biraz əvvəl də sizə qeyd etdiyim kimi təqdim edəndə qeyd etdim ki, ev ümilikdə əşyaları ilə birlikdə satışa çıxarılıb. Çox gözəl və zövqlü bir e, dizaynla tikilib, hazırlanıbdı bu ev. Qiyməti 300 min manata bu ev satışa çıxarılıb. Baxın, bu hissədən mansardan evin həyətinə və ətrafa çox gözəl bir mənzərə də açılır. Qeyd edək. Baxın, evin həyət hissəsi də həyəti yanı sahəsi, bə, çöldə göstərdiyimiz həmin o bağ hissədir. Ətrafı gördünüz kimi tam yaşayışdır. Ətrafında bağlardır. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol aşağı küncündəki nömrələrlə əlaqə saxlayaraq ə, ətraflı məlumatı əldə edə bilər və həmçinin evi gəlib villanı gəlib yerində də görə bilərsiniz. Həmçinin sizin də reklam etmək istədiyiniz əmlakınız varsa, satışa sürətləndirmək üçün reklam etmək istədiyiniz əmlakınız varsa, videomuzun sol yuxarı küncündə gördüyünüz nömrə ilə əlaqə saxlayaraq sifarişinizi verə bilərsiniz. Qeyd edək ki, biz Facebook bizim reklamımız saytımızdan əlavə Facebook, Instagram və YouTube üzrə, e, belə deyək, reallaşdırılır. Bu günü bizdən bu qədər. Çəkdimiz bu evlə bağlı, bu illə ilə bağlı hər hansı təəssüratınız varsa, videomuzun şərh bölməsində qeyd etməyi unutmayın. Həmçinin e, videomuzu bəy bəyənməyi, paylaşmağı da unutmayın. Yeni satış videolarımızdan da ilk xəbərdar olan şəxs olmaq istəyirsinizsə, kanalımıza abunə olub bildirişləri də aktiv edin. Növbəti satış videolarımızda görüşməyə ümidi ilə, hələlik